Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oktay'ın heç bir ürək xəstəliyi olmayıb. Ürəyindən əməliyyat da olunmayıb. Bunu Qafqaz İnfo'ya açıqlamasında ötən gün avtoqazada həlak olan Oktay Əliyevin qardaşı Elçin Əlibəyli deyib. Onun sözlərinə görə qardaşının ölümünə qəza zamanı aldığı güclü zərbələr olur. Qeyd edək ki, mərhumun qəzadan bir müddət öncə ürəyində əməliyyat olunması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Allah rəhmət eləsin.